Dostlar, bak gördüğünüz bu maşın karvanı ənənəvi şəkildə hər həftə olunduğu kimi bu həftədən var. Mənsim o fondu adından cəbhədə tarix yazan da şəhadətli əsgərlərimiz üçün sovqat kampaniyasıdır. Nəzərinizə çatdıraq ki, bu yük maşınlarda paletlər və təkərlər, o minik maşınlarda isə də böyük əksəriyyətdə tibbi ləvazimatlarla doldurulmuş maşın karvanı yenə cəbhə bölgəsinə əsgərlərimizə mənəvi dəstək olmaq şərtində edirik. Dostlar, hər həftə olduğu kimi bu həftə də Mariz Mənsimov fondu adından əsgərlərinizə dəstək olaraq baxın, bu paletlər maşınlara yüklənilir. İnşallah ki, cəbhə bölgəsinə əsgərlərimiz üçün göndəriləcək. Allah Mariz Mənsimovun da tezindən qapısını açıq eləsin. İnşallah əsgərlərimizi də Allah